Livon adı hospitalının ümumi reanimasiya şöbəsi 28 çarpayıdan ibarətdir. Həmçinin infeksiyon xəstəliklər üçün 4 negativ basınçlı bokslar nəzərdə tutulub. Hazırda şöbəmizdə ehtiyacı olan xəstələrə bütün növ endoskopik prosedurlar və böyrək əvəzedici prosedurlar icra olunur. Həmçinin yüksək riskli xəstələrə ehtiyac varsa və göstəriş varsa venovenoz və venarterial ECMO tətbiq olunur. Uzun müddət yatan xəstələrə mobilizasiya zamanı riski minimumu endirmək üçün Viking qurğusundan istifadə olunur. Bütün xəstələrə multidisiplinar yanaşmanı nəzərə alaraq əminliklə deyə bilərik ki, bizim komandamıza güvənə bilərsiniz.